Hər vaxtınız xeyir. Dəstək olduqda hər problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunu göstərməyi unutmayın. Hələlik isə əməkdaşlarımızın hazırladığı reportajların qısa anonslarına nəzər salaq. Yevlaxın qoyun binəsi kəndinin problemi həll olunacaqmı? Xaçmazın Boyoba kəndinin sakinləri niyə problemə müraciət ediblər? Tənha Ahıl Ofsana Məmmədova haqqında xoş xəbərimiz olacaq. Tamaşaçılarımız arasında veteran kitabçasını alma prosesində qanunsuzluqla qarşılaşdığını iddia edənlər var. Konkret olaraq belə faktı olanlar bizə məktubla müraciət edə bilərlər. Probleminizi dinləyib işıqlandırmağa söz veririk. Bir neçə gün öncə sizə tənhalıqdan əziyyət çəkən 81 yaşlı Ofsana nənənin əziyyətlərindən danışmışdıq. Dost mərkəzinin əməkdaşları onunla görüşərək, məişətdə rastlaşdığı çətinliklərin aradan qaldırılmasına söz veriblər. Ötən buraxılışlarımızın birində Keşlə qəsəbəsində yaşayan tənha ahıl Ofsana Məmmədova haqqında sujet təqdim etmişdik. Ofsana nənə yaddaş problemindən əziyyət çəkir və köməyə ehtiyacı olduğunu bildirirdi. Biz də öz növbəmizdə məsələ ilə bağlı 3 saylı dost mərkəzinə müraciət etmişdik. Beləliklə, 3 saylı Bakı dost mərkəzinin əməkdaşları Məmmədova Ofsana qulu qızını ünvanında ziyarət ediblər. Ziyarət zamanı məlum olub ki, vətəndaş tənha kateqoriyasına aid edilmir. Mənzil məişət şəraiti də qənaət bəxş hesab olunur. Bununla belə prosedur çərçivəsində vətəndaşdan ərizə alınıb. Ona xidmət göstərmək üçün sosial xidmətçi təyin ediləcək. Dost mərkəzi prosesin monitoring olunacağını bildirir. Yevlax rayonunun Qoyun binəsi kəndində yerləşən 22 evin sakini isə qazlarının olmamasından şikayət edir. Sözü gedən vətəndaşların problemi növbəti sujetimizdə. Yevlax rayonunun Qoyun binəsi kəndinin bir qrup sakini evlərinə qaz çəkilməməsi ilə bağlı problemə müraciət edib. Onlar kəndlərinə artıq 10 ildir ki, qaz verildiyini, lakin ümumilikdə 22 evin unudulduğunu bildirirlər. Sakinlər iddia edir ki, onlar yaşayan küçədən başqa kəndin hər tərəfində qaz var. 30 ilə yaxındır mən bu küçədə yaşayıram. 10 ildir kəndə qaz verilibdir, ancaq bizim küçəyə qaz xətti çəkilmir. Hər adam müraciət eləmişik, yalandan başımızın altına yastıq qoyurlar. Mənim uşağımın evi tikilib hazır vəziyyətdə, mitili şitili içində, o ancaq bir kirakeş kimi yenə mənim yanımda qalır. 2 ildir bu adamın evi hazır vəziyyətdədir, qazlərindən yığışanmır körp uşaqlarının evini. Bizim kətdə sağımızda, solumuzda qaz yanır, küçələrin hamısında yanır. Bir, bizim bu küçədə qaz xətti yoxdur, çəkmirlər, çəkmək də istəmirlər. Yalandan hər il alladırlar, gəlir, ölçür, piçir, gedir, ölçür, piçir, gedir. Cəmaatın başına oyun açılır. Soyuq qış günlərində evlərini odun sobası ilə qızdırmağa məcbur olan sakinlər odun tapmağın da çətin olduğunu deyirlər. Bizim bax günümüz budur qardaş. 4 yanımızda qaz yanır. O özümdə bu gündə bizim küçəyə qaz çəkilmir. Bax bizim günümüz sən bax odun yarır, bax bu qaydada da yeməyimiz, içməyimiz bir şeydir. Biz çox əziyyət çəkirik çırpı ilə, nə bilim balon qazı olsa balon qazı ilə. Elə çay qaynadırıq. Xahiş edirik ki, bizim də baxasınız bu problemimizə, biz də qaz çəkdirək. Biz də bir gün işığı görək. Sakinlərin şikayətini Azərqaza çatdırdıqda qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərov bildirdi ki, sözü gedən əraziyə qaz çəkilməsi üçün böyük vəsait tələb olunur. Qeyd etmək istəyirik ki, evlər kompakt şəkildə deyil, 5 ərazi üzrə bölünüb o evlər, hərəsi bir tərəfdə tikilib. Ona görə cəmi 40 evdir, amma 5 yerdə, 5 ərazidə qərarlaşıb həmin evlər. Ümumilikdə götürəndə onların küçə xəttinin çəkilişi böyük vəsait tələb edir, işin həcmi çoxdur. 2.6 kilometr deməli, uzunluğunda onlar üçün bu kompakt şəkildə olmayan 40 evə küçə xəttinin çəkilməsi lazımdır. Buna baxmayaraq, Azərqaz İstehsalat Birliyi bu müraciəti də müsbət qarşıladı və məhz birliyin təmir tikinti idarəsi tərəfindən bu 2.6 kilometrlik ümumi küçə xəttinin çəkilişi həyata keçiriləcək yaxın vaxtlarda və qalan prosedurları isə daha sonra artıq küçə xətti olduqdan sonra abonentlər özləri asan xidmət mərkəzinə müraciət etməklə icra edib qalan prosedurları da fərdi yaşayış evlərinə qaz çəkdirə bilərlər. Göründüyü kimi, Azərqaz bu problemin həllinə də söz verir. Ümid edirik ki, çox tezliklə kəndin sakinlərinin sevincini bölüşəcəyik.
Xaçmaz rayonunun Bayoba kənd sakini Ziyəddin Xan Əhmədov da verilişimizə müraciət edən şikayətçilər sırasındadır. Cəmi 20 metr məsafədə yaşayan qonşusunun evinə qaz xətti çəkilsə də, o və kəndin digər sakinləri mavi yanacağa həsrətdir. Qazdan məhrum qalan kənd sakinləri ilə bölgə müxbirimiz görüşüb. Bizim evimiz budur, qardaş. Yanında 20 metrlikdə qaz var, yanımda, qonşumda. Mənim arasında 20 metre məsafı var. Qonşuda qaz var, bizdə yoxdur. Xaçmaz rayonunun Bayoba kəndində 40 ailə təbii qazdan istifadə edə bilmir. Sakinlərin sözlərinə görə yaşadıkları məhəllə 1988-ci ildə salınıb. Bayoba kəndinə hələ keçmiş sovetlər dönəmində qaz çəkilsə də, 90-cı illərin əvvəllərində mavi yanacağın verilişi dayandırılıb. 2005-ci ildə isə yenidən kəndə təbii qazın verilişi bərpa olunub. Bununla belə kəndin sonradan salınan massivinə qaz xətləri çəkilməyib. Uzun illərdir yanacaq mənbəyi kimi odundan istifadə edən sakinlər bildirir ki, çarəsiz qalaraq bağ sahələrindəki ağacları kəsməyə məcbur olurlar. 40 dənə ailə burada qazsızdır bu saat, ancaq yanacaq kimi odun yandırır. Ona görə xahiş edirik ki, biz üçün nəsə bir tədbir, dövlət tərəfindən tədbir görülsün. Mövcud bağlarımızı çıxarıb odun əvəzinə, qaz əvəzinə deyə yandırıq, deyə odun da buradadır. Ancaq gələn illəri bizim istifadə eləməyə heç bir oduncağımız yoxdur. Çünki bağlar hamısı çıxarılıb, təzələnib. Onunla qədər biz qaz idarəsinə müraciət etmişik. Podratçı təşkilatları bizə yönləndirirlər. Podratçı təşkilatlar gəlib hesablayıblar metrə ilə. Hər ev hesabına bizdən 1000 manata can, 1000-dən yuxarı pul tələbləyirlər. Bizim isə buna imkanımız yoxdur. Çünki iş yerimiz yox. Qazanc yerimiz yox və bu pulu ödəməyə bizim imkanımız yoxdur. Qış uzunu odun yar, çıxar yuxarı, yandı. Çətindir də, istilətmək olmur evləri. Əlbəttə qaz olsa başqa cür olar. İllərlə qazsızıq. Çətindir, çox çətindir. Odun tapmaq çətindir. Sakinləri uzun illərdən bəri narahat edən problemlə bağlı Azərqaz İstehsalat Birliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ceyhun Səfərov bildirdi ki, yaxın günlərdə qeyd olunan ərazidə sakinlər mavi yanacaqla təmin ediləcək. Xaçmaz rayonunun Bayoba kəndində genişlənmiş ərazidə qazlaşma işlərinin aparılması ilə bağlı məsələ araşdırılıb. Xaçmaz Regional Qaz İstismar İdarəsinin əməkdaşları yerə baxıblar. Müəyyən bir sistem üzərində götür-qoy edildi və belə qərara gəldik ki, bu genişlənmiş ərazinin Bayoba kəndində Azərqaz İstehsalat Birliyinin Təmir Tikinti İdarəsinin köməkliyi ilə küçə xəttini çəkməyi icra edə bilərik. Küçə xətti çəkildikdən sonra isə bu da işin əsas böyük həcmini təşkil edir. Bu məsrəfləri biz öz üzərimizə götürüb bizim Təmir Tikinti İdarəsi çəkdikdən sonra hər bir şəxs artıq küçə xəttindən öz fərdi yaşayış evinə asan xidmət mərkəzinə müraciət etməklə qalan prosedurlar icra edib qazlaşma işinə apara bilər. Bizə isə sakinlərə göz aydınlığı vermək düşür. Eviniz hər zaman isti olsun. Vətəndaşlarımızın bizə ünvanladığı məktublar sırasında ən çox verilən suallar təbii qaz və qaz təchizatı ilə bağlıdır. Quraşdırılan yeni qaz sayğacılarının üstünlükləri nədən ibarət olacaq? Vətəndaşların qaz sayğacılarının koda düşməsi probleminə son qoyulacaq mı? Yeni tikillərin qazlaşdırma prosesi nə zaman başlanılacaq və yaxud nə zaman bitəcək və s. Suallara cavab tapmaq üçün Azərqaz İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Ceyhun Səfərovu studiyamıza qonaq dəvət etmişik. Xoş gördük Ceyhun bəy. Xoş gününüz olsun. Əlbəttə ki, qazla bağlı sualları daim biz gözləyirik və cavablandırmasına da hazırıq. Elə bugün də həmçinin. Maraqlı olardı. Ümumiyyətlə, zərurət nədən yarandı ki, qaz sayğacılarını dəyişək? Əslində, o qədər də böyük bir müddət keçməmişdi bundan öncə dəyişilən sayğacılar. Burada belə bir məsələ var. Deməli, İqtisadiyyat Nazirliyi yanında Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti var. Bu xidmətin qəbul etdiyi qaydalar əsasında qaz ölçü qurğuları, başqa cür biz bunu sayğac deyək, sayğacıların 5 ildən bir əhali abonent qrupu üçün dəyişdirilməsi, yəni dövlət yoxlanışına açılaraq götürülməsi və yerinə yeni sayğacıların qoyulması nəzərdə tutulur. Yerinə niyə yeni sayğac qoyuruq? Kimsə sual verə bilər ki, mənim bəs sayğacımı çıxartmışsınız, elə onu da gətirib yoxlamadan saz vəziyyətdə çıxıbsa quraşdırardınız. Sadəcə bu bir böyük zaman kəsiyi alır və bu müddətdə abonent qazsız qala
bilər. Ona görə də o götürülür, metrologiya departamentinə gətirilir, yoxlamaya təqdim olunur. Yoxlama tək bizim iştirakimizdə yox, Energetika Nazirliyinin mütəxəssisləri və Metrologiya İnstitutunun mütəxəssislərinin iştirakı ilə birgə keçirilir və yekunda onların da imzası ilə yekun protokol tərtib olunur. Və ötən il 480 bin sayğacın artıq yoxlama müddəti çatmışdı. Burada fərq eləmir növündən asılı olmayaraq həm mexaniki elektron, həm də smart kart tipli sayğaclar yoxlanışa təqdim olmuşdu. Bu il bir 500 mindən çox sayğacın dövlət yoxlanış müddəti çatır. Bu prosesə görə sayğac dəyişdirilir. Yəni bu bugün dəyişdirilmir, dünən dəyişdirilmir. Qaydalar qüvvəyə mindiyi andan bu sayğacların əvəzlənməsi prosesi gedir. Burada məqsəd ondan ibarət ki, abonent də bunun marağında olmalıdır ki, mənim üçün Azərqaz İstehsalat Birliyinin gətirdiyi və quraşdırdığı sayğac mənə düzgün bir xidmət elədi. Bizim üçün də maraqlı tərəfi ondan ibarətdir ki, bu sayğaclar istehsalçı şirkətdən aldıqdan sonra biz ondan necə istifadə etmişik və o şirkət bizə verdiyi sayğaclar qüsursuz, yaxşı istifadə olunub abonentlərimizə normal xidmət göstərə bilibmi? Bu suallar ətrafında aparılır. Proses nə qədər davam edəcəkdir və ümumiyyətlə necə aparılacaq? Yəni abonentlər özləri sizə müraciət edir, yoxsa seçim necə olur ki, kimdə dəyişilir, kimdə dəyişilmir? Yox, xeyr. Bu bizdə artıq qeydiyyatda, bizdə bu proqram əsasında proqramlaşdırma formasında artıq bunların bir qeydiyyatı var ki, hansı sayğac, hansı abonent üçün nə vaxt quraşdırılıb. Bunların bir sistematik göstəriciləri var. Onun əsasında da həmin sayğacın 5 ili tamam olduğu anda ola bilər ki, bu bir ay, iki ay, yəni sağa sola olsun, çünki bu da çatdırılmadan asılı olaraq. Yəni, bugün tamam olursa 5 ili qaçaraq gedib həmin gündə dəyişdirilməsi biraz qeyri-mümkündür. Bunu desək də biraz düz səslənməz. 5 ili tamam olur. Deyək ki, yanvarın əvvəlinin proqram təminatında baxılır ki, bu il üçün, 2021-ci il üçün harda, hansı rayonlarda, hansı kəndlərdə qaz sayğacları yoxlanışa açılaraq götürülməlidir. Bu artıq sistem əlimizdə olduqdan sonra mərhələli şəkildə icra olunur. Bugün 2021-ci ildə 5 il bundan əvvəl quraşdırılan sayğac bu ildə əvəzlənəcək. Yəni bu prosesin bir dayanacağı vaxtı yoxdur. Bu il quraşdırılan sayğacın 5 ildən sonra onun dövlət yoxlanış müddəti var. Yalnız bu qaydalarda... Yəni, ehtiyac olduqda yenilənmə baş verəcəkdir. Yəni, bunu abonent müraciət eləmir. Abonent haradan bilir ki, onun sayğacının... Yəni, bilə-bilər, yəni daha çox bununla maraqlana biləcək abonent bilə-bilər ki, müqabiləsi var əlində, baxa bilər ki, mənim sayğacım nə vaxt quraşdırılıb. Amma o, onun dəyişdirilməsi üçün müraciət eləsin ki, mənim sayğacımın yoxlama müddəti çatıb gəlin dəyişin. Bu, biraz hələ ki, belə bir şeyinə rastlaşmamışdır. Bu, siz tərəfdən olacaq. Bəli, biz tərəfdən abonent aqlaşdırılır, dəyişdirilir, abonent kodu yerində qalır. Çünki bir dəfə verilir bir abonentə abonent kodu, sadəcə aqlaşdırılır, sayğacın nömrəsi dəyişilir. Çünki yeni sayğac qoyulduğu üçün artıq istifadəsindəki sayğacın nömrəsi akta öz əksini tapır ki, yeni sayğacdan istifadə edəcək. Son sayğaclar artıq uzun müddətdir quraşdırılıbdır, amma yenə də insanlar sayğaclarda çətinlik çəkirlər ki, koda düşürlər. Ümumiyyətlə, hər hansı bir qayda varmı, ona necə riayət eləyək? Elə mən özüm. Məsələn, o günlərim qazın verilməsində fasilə yaranmışdı, evə gələndə qaz sayğacı koda düşmüşdü. Təəssüf ki, bizim əvvəl istismarda olan sayğaclarımız ki, vaydı Fransa istehsalı olan, həm kartı içərisində daxil edə bildiyimiz və son nəsil bəziləri quraşdırılmışdı ki, üzərinə tutmaqla kartı biz yükləmə əməliyyatını icra edirdik. Bu sayğaclar proqram təminatı Azərbaycanda deyildi və istehsalçı şirkət bunu bizə verməmişdi. Elə sonuncu tenderin qalibi olmamasının səbəblərindən də biri bu idi ki, bizim üçün çətinliklər yaradan məsələlər var idi. Ona görə də biz yeni şirkətlə ki, əlaqə müqavilə bağladıq, onlar tenderin qalibi oldu, bu şirkət proqram təminatını bizə verir. Və bu milli proqram adı altında da idarə olunacaq. Artıq koda düşmə əməliyyatı olmayacaq, çünki proqram Azərbaycanın özündə olduğu üçün bizim proqramçılar bunun idarə edilməsini təkmilləşdirəcəklər. O koda düşmə 190 saniyə geriyə sayım, 1 manat get təzədən yüklə, gətir, sayğacın açılsın. Bu proseslər artıq yoxdur. Fevralın 1-dən quraşdırılmasına başlanılan yeni smart kart tipli sayğaclarda bu problem öz həllini tapıb. Ona görə də narahat olmasınlar, indi köhnə sayğaclar tədricən yoxlama müddəti çatdıqca, dəyişdirildikcə yeni sayğaclardan istifadə edəndə görəcəklər ki, abonentlərin rahatlığı təmin olunacaq. Əlbəttə, birinci növbədə burada abonentlərin rahatlığı ön plana çıxır. Çünki biz onlara xidmət göstəririk, onların işi rahat deyilsə, deməli biz də rahat vəziyyətdə ola bilmərik. Ceyhun bəy, son günlər sosial şəbəkələrdə insanlar paylaşım edirlər ki, Azərqaz İstehsalat Birliyi abonentləri aldadır və quraşdırılan sayğaclar düz hesablamırlar və sərfiyyatı şişirdilmiş formada hesablayırlar. Nə qədər düzgündür bu? Ümumiyyətlə, qaz sayğacları sərfiyyatı düzgün aparılmasında vətəndaş necə əmin olmalıdır, necə əmin ola bilər? Vətəndaş öz saldosunu əldə edə bilər, öz ödənişləri və sərfiyyatı barədə məlumat almaq üçün və
Bundan başqa da əgər özünün bir şübhəsi varsa, yəni buna bir qaranlıq məqam qalıbsa, müraciət edə bilər rəsmi şəkildə onun sayğacını özünün iştirakı ilə biz Metrologiya Departamentində yoxlamaya təqdim edə bilərik. Bayaq adlarını qeyd etdiyim dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə özü izləyə bilər, özü baxa bilər. Orada istehsalçı tərəfindən verilən bir xəta var ki, o intervalı keçmirsə, sayğac artıq sərfiyyata heç bir şey qeydə almır. Sadəcə bir sosial şəbəkə bir böyük axındır. Bu axına artıq hər birimiz daxilik. Mən də oradayım, siz də, bir çox adamlar sosial şəbəkədədir. Bir ajotaj yaradılmış xəbər arxasınca xeyli insana apara bilir. Və bu məsələ də gəldi dekabr ayına, yanvar ayında ortalığa çıxdı. Hansı sayğaclar ki, smart kart tipli sayğaclar əvəzlənmişdi. Bizdə əlimizdə yox idi, biz onları mexaniki elektron sayğaclarına əvəzləmişdik dövlət yoxlanışı üçün. Həmin o ilin sonunda bir balaca gözə görünən rəqəmlər insanlarda böyük bir ajotaj yaratdı. Əslində bu nə idi? Dekabr ayında alınan bildirişdə əvvəlki ayların debitor borcları da öz əksini tapanda rəqəm böyük görünür. Amma yaddan çıxır ki, əvvəlki aylarımın da debitor borcu o rəqəmə daxildir. Və yaxud da ki, ilin sonudur, limit həddini, aşağı tarifli limit həddini keçəndə hər kub metri artıq 10 deyil, 20 qəpikdən ödəməyə başlayırlar. Aşağı tarif keçilib. Bu da bir qədər narahatlıq yaratdı. Amma yenə də kiminsə qəlbində bir xal qalmasın bu eldirinə deyək də, kiminsə qəlbində bir xal qalmasın, incik düşməsin, biz onları dəvət edirik. Həftənin ikinci, dördüncü günləri, saat 14-dən 17-yə qədər bizim Metrologiya Departamentində Azərqaz İstehsalat Birliyinin sosial şəbəkə üzərindən ünvanı dəqiq götürə bilənlər Azərqazın səhifəsindən. Yəni burada tam şəffaf, açıq qapı günüdür. Kim istəsə gələ bilər. Əvvəlcədən müraciət edə bilər ki, gəlin, mən sayğacım işləməyə məni qani eləmir. Çox yazır, az yazır, nə istəyir, hansı formada gəlsin, özünün iştirakını yoxlamaya təqdim olsun. Və fevral ayının birindən də biz elə bir şərait yaratmışıq ki, ilk növbədə yeni gələn sayğacları o şəxslər üçün quraşdırırıq ki, heç onun sayğacının dövlət yoxlanış müddəti çatmayıb. Haqsız iddialar olsa da qoy o razı qalsın. Onun kimlər ki demirlər sərfiyyat məndə artıq qeydə alınır, onların müraciətləri varsa, o müraciət əsasında kimlər ki bizə rəsmi müraciət edib, onların mexaniki elektron sayğacını çıxarırıq, yeni sayğacını təmin edirik. Təki o razı qalsın, o bizdən rahat ayrılsın, bizdən ünsiyyətimiz pozulmasın, abonentinə olan ünsiyyətimiz. Bunu biz onlar üçün edirik və sayğac əvəzlənməsi dövlət yoxlanışı zamanı bunu bir dəfəlik hamı bilsin ki, tam ödənişsizdir, Azərqaz İstehsalat Birliyi həyata keçirir. Heç kəsə əziyyət deyil ki, insanlar limitdən əziyyət çəkir. Ümumiyyətlə, ehtimal varmı o limitin aradan qaldırılmasına? Bu, əslində, Azərqaz İstehsalat Birliyinin səlahiyyət dairəsinə aid olan məsələ deyil. Amma bir neçə dəfə limitin artımı olub, sonuncu dəfə də bu 2019-cu ilin may ayına, səhv eləmirəmsə, may ayına təsadüf edir ki, o günə qədər, deməli, 1700 kub metr idi. Dövlət başçısının tapşırığı ilə Tarif Şurası məsələyə baxdı və aşağı tarifli limit həddini artırıb, 500 kub metrdə artırılaraq 2200 kub metrə çatdırıldı. Bu, yaxşı nəticələr verdi. Məsələn, belə deyək də, adətən bu 80-in 20-yə, 79-un 21-ə bu faizlər arasında dəyişiklik olur ki, az səsləndirdiyim rəqəmlər limit həddinin keçilməsini göstərir, sonra çox səsləndirdiklərim isə keçmədiyini göstərir. Ötən ilin yekununa görə 500 min heç əhali yox idi, 400 neçə min əhali, abonentimiz daha doğrusu keçmişdir limit həddini, qalanlar isə aşağı tarifdən istifadə etmişdi. Xüsusən də həyət evlərində daha çox tez keçilir. Aşağı tarifli limit həddə, amma çox mərtəbəli binalarda bu demək olar ki, rast gəlinmir keçilməsinə. Amma bu bizim səlahiyyət sahəmiz deyil. Bu tarif artırılacaq, artırılmayacaq və yaxud da ki, bugünkü qazın ödəniş tarifləri 10 qəpik, daha sonra 20 qəpik, bu rəqəmlərdə dəyişiklik olacağını biz proqnozlaşdıra bilirik. Bilə bilmərsiniz. Yer gəlmişkən hündür mərtəbəli binalardan yeni tikililər və ümumiyyətlə Bakı kəndləri, Bakı qəsəbələrində, yeni yaşayış massivlərində qaz xətlərinin çəkilməsi prosesi necə aparılır? Ümumiyyətlə, hansısa meyarlar varmı? Yəni, hansısa bir bina yaxındır bir-birinə, orada var. Məsələn, bayaq sürətdə də izlədik, amma digərində yoxdur o qaz xətti. Eyni ilə həm yeni tikili, həm də kəndlərdə olan evlər. Qəsəbə, kənd, masiv, bunlar hamısı yaşayış məntəqəsi kimi qeydiyyətə düşür və yeni genişlənmiş ərazilərdə, məsələn, bunlar da massiv kimi qeydiyyata düşür. Dövlət qazlaşması icra olunarkən, bu ildə məsələn dövlət proqramı qəbul olunacaq, dövlət büdcəsindən ayrılan vəsait hesabına həyata keçirilir. Bu, bütün xərclər burada daxildir, dövlət büdcəsindən ayrılan vəsaitin hesabına. O ki, qaldı kimsə yeni ev tikə bilər, amma həmin ərazidə qaz var.
Kimsə ola bilər ki, evini qazlaşma zamanı tamamlamamışdı, amma indi tamamlayıb, amma qazlaşma da bitib. Və bunlar artıq öz vəsait hesabına tək-tək ki, qazlaşma həyata keçirir. Bunlar fərdi qazlaşma üçün Asan Kommunal Asan Xidmət mərkəzlərinə müraciət edirlər. Tam bunlar qazlaşmanı öz vəsaitləri hesabına həyata keçirirlər və bunlara lisensiyalı bir təşkilat podratçılar təqdim olunur. Bu işə Azərqaz qəti müdaxilə eləmir. Biz yalnız təhvil alırıq sonda qazlaşma işinin nə səviyyədə yerinə yetirildiyini nəzərdən keçirməklə. Amma bu istər dövlət proqramı olsun və istərsə də fərdi qazlaşma olsun, sayğac hər iki halda pulsuz olaraq vətəndaşa təqdim olunur Azərqaz tərəfindən. Genişlənmiş ərazilərin qazlaşdırılması isə sonradan yaranan. Bunlar artıq artdıqca növbəti dövlət proqramlarına salına bilər. Amma biz artıq bir addım atmışıq ki, hardakı qaz xətti daşıyıcı əsas xət yaxındır bu massivlərə, onların müraciətinə baxırıq. İmkanımız var sonra qazlaşdırmağa. Onların əsas küçə xəttini artıq biz çəkirik. Sizdə də bu barədə bir neçə dəfə reportajlar yayımlanıb ki, müraciətlərə baxmışıq ərazisində küçə xəttini biz çəkirik. Fərdi şəkildə evlərə qalan qısa məsafəni isə Asan Xidmət mərkəzlərində özləri rəsmiləşdirirlər. Binalarla bağlı da yəqin ki, cavablandırmam lazımdır. Binaları mənzil tikinti kooperativləri, bunları hamı MTK kimi tanıyır. Onlar özləri qazlaşdırırlar, müqavilə bağlayırlar hansısa bir lisensiyalı təşkilatla. Bina daxili, mənzil daxili qazlaşmanı Azərqaz icra eləmir çox mərtəbəli binalarda. Bunu sırf MTK və podratçı həyata keçirir. Hə, qaz almaması bir binada var, o birisində yoxdur. Deməli, o təhvilə tam hazırlaya bilməyib, təhvil verməyə. Sayğaclar da quraşdırılan bina var. Bütün xətləri də çəkilib. Deməli, nəsə qüsuru var və yaxud da ki, digər bizə qədər olan digər təşkilatlardan onu istismara qəbul üçün tam keçirə bilməyib. Düzgün ona gələn müsbət rəyi yoxdur. Deməli, onun qaz açılışına biz razılıq verə bilmərik. Mənzillərin bir qismində var, 2-3-də yoxdur, qapıda bağlıdır. Biz bilmirik o mənzilin içərisində vəziyyət necədir. Bizə təqdim olunan hazırlığa, açılışa hazırlıq rəyində onlar hamısı öz əksini tapmalıdır. Orada əksini tapmayıbsa, bir neçə bina, mənzil müəmma yaradırsa, o bir mənzilə görə 50 mənzil bədbəxt hadisə ilə özləşə bilər. Çox sağ olun, təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə və suallarımıza dəqiq və ətraflı cavab verdiyinizə görə. Mən sizə təşəkkür edirəm. Bacardıqca çalışdım ki, cavablandırım. Yəqin ki, razı qalar tamaşaçılar. Çox sağ olun bir daha. Sağ olun. Bugünlük sizə çatdıracağımız bunlardır. Növbəti həftələrdə görüşənə dək sağ olun, salamat qalın.